Xanım Zəhra salamullah aleyha buyurur ki, biz şiələrimizi bizə olan məhəbbəti ilə tanıyarıq. Onları bir yerə toplarıq və behişdə öz yanımızda onlara yer verərik. Yəni, Xanım Zəhra salamullah aleyha şiənin sifətini açıqlayır. Yəni, deyir, şiə o kəsdir ki, ayə-i şərifədə necə Allah buyurur ki, قُلْ لَا أَسْأَلُكُمْ عَلَيْهِ أَجْرًا إِلَّا مَوَدَّةَ فِي الْقُرْبَى. Yəni, Peyğəmbərə Allah buyurur ki, insanlara de, 23 illik xidmətim sahəsində, əvəzində sizdən istəyəcəyim şey yalnız mənim əhl-i beytimi sevməkdir. Yəni, Xanım Zəhra buna işarə vurur ki, əhl-i beyt sevgisi insanlarda əməli cəhətdən də olmalıdır. Nəzəri cəhətdən şiyə, belə də əhl-i beyt sevirəm demək kifayət eləmir. Gərəkdir insan əməli cəhətdən də şiə sevər, əhl-i beyt sevər, Fatimə sevər olsun. Əməli cəhətdən Fatimə sevgisi nədir? Sevgi bir dildə olur, bir qəlbdə olur. İnsanlar var ki, deyir, elə mən səni çox sevirəm, mən səni çox dəyərləndirirəm. Amma münasibətə gələndə görürsən ki, bu sevgidən əsər əlaməti yoxdur. Məsələn, xilaf əhli gecə-gündüz etiraf edirlər ki, biz Əlini sevirik, Əlini sevməyən münafiqdir, filandır. Hər yerdə bunu etiraf edirlər, deyirlər. Amma Əlinin fəzilətlərinə gələndə əmələn bunu təsdiq eləmirlər. Əlinin qoyduğu yollar, Əlinin sünnəsi, Əlinin rəftar qaydaları bir tərəfdə qalıb, Əliyə xilaf olan tərəfin rəftar qaydalarına rəayət edirlər. Bu olur dildə Əli sevgisi. Əlinin kəraməti məsələsi ortalığa gələndə inkar edirlər. Məsələn, 2-ci xəlifənin Günəş onun kürəyini yandıranda acıqlı-acıqlı günəşə baxır və günəşin onun qorxusundan sönməyə başlaması kimi nağılları belə fəxrlə danışırlar. Yəni, məntiqə, kəramətə, fəzilətə sığmayan bir tərzdə. Yəni, hadisə belə də deyir, 2-ci xəlifə oturmuşdu, günəş başladı onun kürəyini yandırmağa. O qəzəbləndi, döndü qəzəbli günəşə baxdı. Günəş deyir, onun qorxusundan sönməyə başladı. Cəbrail nazil olundu ki, nazil oldu, ya Rəsulallah. İbn-i Xəttaba deyilən ki, günəşə bir təbəssümlə baxsın, yoxsa günəş heç vaxt doğmayacaq. Yəni, belə bir etiqada, düşüncəyə, məntiqə, elmə sığmayan bir nağılı danışıb, ona fəzilət qazandırırlar, amma Əli əleyhisselamın rükû halında zəkat verməsini inkar eləyirlər. Namazda deyir, rükuda zəkat verməzlər ki, namazdan sonra belərdi. O bir qadir Əlinin heç üzgü yox idi versin. Məsələn, hər vəc ilə Quran deyir bunu, Peyğəmbər söyləyir bunu, səhabələr söyləyirlər bunu, hadisənin gedişini özləri təsdiq eləyir ki, Sail girdi məscidə, İnsanlardan zəkat istədi, kimsə vermədi, bir dənə Əli barmağını uzatdı, Əlinin barmağından çıxartdılar. Bundan sonra bu ayə nazil olundu. Peyğəmbər ayənin şəni nüzulunun Əliyə aid olduğunu təsdiqlədi. Durub bunu inkar edirlər. Yəni, bu inkarlıqdan sonra 100 dəfə də desin ki, Əlini sevirik, yalan deyirsən. Özünü alladırsan. Bəs bu dildə olan sevgidir. Bəzi insanlar var ki, deyir, sevirəm, qəbul da eləyir, Əlinin kəramətlərini də qəbul eləyir. Amma o qəlbə hoppuyub. O məhəbbət qəlbə hoppadığı üçün özünü Əli şiyyəsi kimi apara bilmir. Əli əleyhissalam buyurur ki, harada Əli şiyyəsiyəm deyən insanlar ki var, onlar şiyyəyə layiq əməl iş görəndə, rəftar eləyəndə mən xoşhal oluram. Sevinirəm. Deyirlər, Əli şiyyəsi belə olar. Amma elə ki, onlar xilaf iş görürlər, onların yerinə mən xəcalət çəkirəm.
Yəni Əli məktəbinə, Əli məntiqinə baxın, görün Əlini sevirəm deyən bir Əhl-i Beyt tərəfdarı xilaf iş görəndə nə qədər onları incidir. Qəlbə ki bu sevgi hopmadı, insan olur tam başqa cür. Əli, Fatimə Zəhra salamullahi aleyha ona görə deyir ki, biz şiələrimizi bizə olan məhəbbəti ilə tanıyırıq. Bizə olan məhəbbəti ilə bir yerə yığırıq. Əli bir məktəb qoydu, Fatimə bir məktəb qoydu ki, insan ictimai, fərdi həyatında özünü gərəkdir Fatiməvari eləsin, Əlivari eləsin. Hansısa bir problemlə üzləşəndə nümunə götürdüyü mənbə Əli rəftarı olsun. Əli neynəyirdi bu halda? Bir ticarətdə, bir hansısa bir ictimai həyatda bir problemlə üzləşirik. İlk növbədə neynirik? Özümüzə bəraət qazandırmağa çalışırıq. Biri ilə alver eləmişsən, pul batıb ortalıqda, basıb qarşı tərəfin gözünü çıxartmaq istəyirsən ki, pulumu qaytar. Amma nə o pulu verəndə, nə o pulu geri istəyəndə Əli yada düşmürdü. Özündə Əli şiyyası. Sən burada bir dənəsinə vurursan ki, şappıltısından sinən qıpqırmızı olur. Amma o pulu ona verəndə fikirləşmədin, Əli bu pulu necə verirdi? Bunun şərli qaydası var, muzaribə ilə verirdi, muzariə ilə verirdi, müşarikətlə verirdi. Bir dənəsi ilə maraqlanmadın. Elə dedin, al-ver gedir, gələ pulu, qazan mənə də ver. Adam da gedir, alverin eləyir, ticarətin eləyir, pulu batırır, bankrot olur. Çökürsən boğazına. Daha fikirləşmirsən, bunu ondan tələb eləmək haqqın yoxdur. Bu məktəblərdə Əli yada düşmür. Bu nədir? Bu odur ki, şiəlik onun qəlbinə hoppuyub. Bu zamanda o neynəməlidir? Birinci baxmadı ki, şəriət mənə necə deyir bu pulu verim? Şəriət necə? Bu muzaribəni necə, şərtləri necədir, hansı qaydada verə bilərəm, hansı işləri görə bilərəm. Bunlar yada düşmür, amma həqiqi Əli sevərlərdə bunlar yada düşür. Bir yaxınımız, bir qohumumuz kiminlənsə bir problemi olur, araşdırmadan elə onun tərəfini tuturuq. Bir dəfə bir səhnənin şahidi oldum, birinin oğlu biri ilə savaşırdı, vuruşırdılar. Bu da o tərəfdən gəldi, sağına, soluna baxmadı, nə var, nə yox soruşmadı, götürdü bir dənə daşı, vurdu o birisinin təpəsinə. Ara, sən axsaqqalsan, bir səbr elə, o yana, bir yana, burayı sakitləşdirilər. Gəldi, bu söhbət çıxanda, gördü ki, təqsir elə bunun oğlundadır. Başını saldı aşağı. Fikirləşmədi, amma Allah Quranda nə buyurudur? Ədaləti icra edin. Əgər ədalətsiz tərəf sizin oğlunuz olsa, qohumunuz olsa, əqrabanız olsa, sizin belə deyək ki, həmşəriniz olsa, kim olursa olsun, ədaləti icra edin. Ona qarşı olsa da, özünüzə qarşı olsa da belə. Əli məktəbini tərəfdarları, Əli sevən insanlar ədalət məsələsi ortalığa çıxanda birinci özündən başlayır ki, günah kimdədir? Əli məhəbbəti qəlbə hopanda bu cürdür. Ona görə xanım Zəhra deyir ki, bizim tərəfdarlarımız kimlərdir? O kəslərdilər ki, bizim məhəbbətimiz onların qəlbində var. Onlardır, Allah onların haqqında buyurur ki, Ulaikahum xeyrul bəriyyə. Onlardır insanların ən üstünləridir. Cəzauhum nədir? Cənnətin təcrimin təhdihəl ənhar. Onların mükafatları o cənnətdir ki, onun ağacları altından nehirlər axır, çaylar axır. Xaliduna fiha. Onlardır orada əbədidirlər. Onlardır Allah onlardan razıdır, onlar Allahdan razıdır. Qayıdır Allahın rizayətinə. Ona görə biz fərdi, ictimai həyatımızda, ailə daxilində elə bir tərzdə özümüz üçün həyat modeli qurmalıyıq ki, orada ilahi rizayət əsas götürülsün. Uşaqla davrananda, böyüklə davrananda, xanımla davrananda, atı ilə davrananda, anı ilə davrananda, hər birində baxaq görək məsumlar hansı addım atırdı.
Bizim o demirik, biz məsumlar, imamlar bizim məhbubumuzdur. Baxaq görə o məhbubumuz hansı addım atırdı? O rəftar qaydaları necə idi onlarda? Bu zamandadır ki biz o Allah razı olanlardan, Allah'tan razı olanların cərgəsinə daxil ola bilirik. Xanım Zəhranın düşüncələrində şiəliyin meyarı bu idi. Yəni hər addımında bunlara sevgi nümayiş olunmalıydı. Bunlara sevgi, onlara yalvarmaqdan ibarət deyil. Bunlara sevgi, onlar deyən kimi olmaq idi. Onların rəncində olmaq idi. Onlar kimi yaşamaq idi. Onlar kimi münasibət qurmaq idi. Onlar kimi Allah dostu ilə dost, Allah düşməni ilə düşmən olmaq idi. Xanım Zəhra Salamullahın öz düşüncələrində nə idi? Şiəliyin meyarı bu idi.